bu həftə Star Life'da. Mən Namiq Qaraşğurlu Star Life'da toyumdan görüntülər. Bütün Azərbaycana və sevənlərimə sevgilər yolluyor. Mən buna dözə bilməyəcəydim. Baxdı üzümə ki, mən səndən küsmüşəm. Der, heç vaxt yox demə. Çox ömrümüz də yoxdur, 150-200 il yaşamırıq. Reallıq olmalıdır da. Biz o tamaşaçıları qınaya bilmərik. Fikir verin, var. Kəsik. Bilirsiniz neçə ildən sonra mən pul qazanmağa başlamışam. Hansı mahnıya əl atıram, son bilirəm niyə əl atıram. Dərini tapsalar, xoş onların halına. Yalandan əqib. 10 minlik zalı götür, sonunda doldurma yalandan. Balaca Elməddin, illər sonra Star Life'da. Çox insan elə bildi ki, mənim səsimi batırıblar. Qaçırmayın.